Burasını tarixdə yazmayıblar, mən deyirəm. Qətiyyən o işin, o kişinin zehnindən bu keçirdi. Belə belə siz daha köməkləriniz də az olur. Elə. Mən bir belə deyirəm köməkliyim, köməkliyim. Sən geyim geyim tənura. Elə bir bu işləri görmüsünüz, az qalmısınız da elə belələrdiniz daimamsınız. Mən deyirəm zehnindən etməm bu cür keçirdi. Yox, bu da keçməsəydi, zehnindən bu keçirdi. Bütün çətin imtahan eləməzlər adam. Eşidə Allahla ki, mənim taza bəhsim var, bunlar qəşəng eşitsinlər. Adamın bütün çətin imtahanı cəmə, niyə geyim geyim ora? Elə bu heynidə imam bir daha xadimi var, xadim. Nə buna ta yekə dəğdəğə iddia eləyim. Xadim, xadim, xadim. Çay gətirir. Xadim. İmam səslədi. Misal deyirəm, Muhammed, Əli, get ki tənin için. Boru daxili. O da gəldi. Bu ki mən oxumuşam belədir. Gəldi tənurun yanında başmaqlarını çıxartdı giydi. Bu mən belə düşünmüşəm. Müqəddəs yerə gedəndə başmaqlı getməzlər. Quran deyibdi. Fəxlənə ələyk. Məscidə giyəndə başmaq çıxadarıq, İmamzadəyə giyəndə başmaq çıxadarıq. Hara gedəndə başmaq çıxartmanın da məfhumu var. Fəqət başmaq da, yəni təəlluqat izafi və zəvaid və azad. Heç vaxt məsələn giyəndə məscidə saçlarımızla getmərik ki. Hətta biz İmam Rızanın hərəminə də gedəndə sizlər də fikrin bütünsünəməsiniz. Məsələn uşaqlarımızı tapşırıq ki, otur bu tərəfdə. Mən təhciyirəm ziyar, mən hər zadımı istəyirəm ötürəm, gəlirəm xoş olam, gəlirəm imamımla danışam. Başmaqlarını da çıxartdı. Giydi çənə. Yenə burası məndəndir. Qapağını da qon. Mən deyirəm ha. Qapağını da qon ötəndi. Yol indi bayaqdan kim danışırdı? O Xorasanlı kişi. İndi imam danışır. Elə tomənini ilə. Hələ deyə görək bizim şiələrimizdən nə xəbər sizin məntəqəzdə? Danışır. Hələ nə xəbər, daha nə xəbər, özünüz necəsiz? Yaxşısınız, incimisiniz orada? Bu, məsələn, Mənsur Dəvaniqin müşkülatı sizi orada əziyyət şiələr çox incimirlər, bütün danışır imam. Onun da fikri qalıb, fəqət imam danışır, görmüsünüz bəzən bəzi adamla rudərru danışaq, bəli gözümüz bir ay yedilir, fikrimiz ay yedilir. Axı təml eləyənmədi. A, bə yandı va o. Yandı. Həsəni deyirsən, mən Əli deyirsən. Dedi o tənim qapağını götür, çağır gəlsin. Filan kəs dur gəl. Bu gəlir, yandıran yerdə bitir. Və yanmadı bu. Ne yanıyordu? Hadi get git təndur. Get git təndur. Mən də getdim, getdim. Yanmadı və başmaqsız getmişdim. Bədənin hiss oldu. İnanmısınız? İnanmısınız, insafla inanmısınız. Dərk eləyənmisiniz? İnsafla 5 il, 10 il doğudan nökərçilik eləsəz, vallah bu da dərk eləyəcəm.